Hoş gelmişsen Ömrecan. Hoş günün olsun Doğmecan. Hoş gelmişsen Ömre. Sen Allah bağışla Ümmü Sabit. Senin yerini daraltmağa gelmişik. Seninle bu uşaq yerimi dar eləməyəcəksiniz ki, bacı. El ayağımı muxtar elə dolaşdırıb ki, evi əməlli başlı döyüş meydanına döndürüb. Özün görürsən de. Sen ne kadar deyinirsən Nariyə? Bəs Ömrə ne desin ki, muxtar onu evindən sürgün eləyib? Deyinməsən partlayaram axı, Doğmacan. Mən cəhənnəmə. Düzdür ki, bu qoca vaxtında ev eşiğindən didərgin düşmüsən? Əgər sən ağıllı olsan, mən qərib deyiləm. Ürəyinə salma Nariyə. Bu neçə illər muxtarla yaşadıqdan sonra bilməliydin ki, o evə və arvada bağlı deyil. Hə, dayı qurban, bunları aparım ikinci otağa? Yox, Zərbi, mənim otağımı apar. Mənlə Ömrə bir otaqda qalarıq. Oldu Dövmə xanım, necə deyirsə elə də olsun. Üzr istəyirəm Dövməcan. Qorxuram, Hürrə sizə əziyyət verər. Bilirsiniz, o həddən artıq dəcəl qızdı. Hər nə olsa da muxtarın uşağına çatmaz. Onu necə ram eləməyi bilirəm. Ver mənə, bunu isə apar. Gəl, gəl. Qiyamda nə qədər az qan tökülsə, dövlətimizin bünövrəsi bir o qədər möhkəm olacaq və sonralar bizim üçün təhlükə ehtimalı az olacaq. Kufənin üçdə biri Ali Zübeyrin beyyətindədir. Müqavimət göstərmədən təslim olacaqlarına inanmıram. Döyüşdən başqa çarəmiz yoxdur. Döyüşdə də keysan alvası paylamırlar, öldürməsən öldürəcəklər. Bax, İbrahim, Kufə valisinin o qədər əskər və gözətçiləri yoxdur ki, qiyamın qarşısında davam gətirsinlər. Onda neyinəcək? Özləri ilə müttəfiq qəbilələri meydana daxil eləyəcək. Bir də gördün ki, Əməvilər də yalancı düşmənçilikdən əl çəkib onları bizim əleyhimizə döyüşə daxil elədi. Biz onlardan tez tərpənməliyik. Məsələn, nəyin əməliyik? Müxalif qəbilələrin başçıları ilə danışın. Onları arxain eləməliyik ki, bizim tərəfdən amanda olacaqlar. Bir şərtlə ki, Kufənin valisi ilə həmkarlıq eləməsinlər. Yəni bütün müxaliflərin başçıları ilə müzakirə eləyək? Hamısı ilə yox, İbrahim. Yalnız aşıra günündə tamaşa eləyib baxan və heç bir iş görməyənlərlə. Siyasətdə döyüş həmişə son tədbir hesab olunur. Allah şahiddir ki, mən Kufədə müharibə etmək fikrində deyildim. Neynəmək olardı? Bundan qaçmaq üçün hər nə tədbir var idisə gördüm. Muxtarın qiyamını mülayimliklə, xoşluqla, İmtiyaz vermək və hökumət işlərində iştirak etməsi ilə həll etmək olmaz. Muxtar Kufə hakimliyini istəyir. Özü də Hicaz hökumət bayrağının altında yox. Bir müstəqil və sözü keçən Şiyə hökuməti. Aydındır ki, onların ilk hədəfi Ali Əlinin müxaliflərindən intiqam almaq olacaq. Bu dediklərimi heç də böyütmürəm. Bu eyni həqiqətdir. Mən Muxtarla keçmişdə dostluq eləmişəm. Şahid olmuşam ki, xəlifə Kufənin imarətini ona verdi, amma qəbul eləmədi.
Elə oradaca onun məqsədini başa düşdüm və onunla dostluğumu kəstim. Hal-hazırda özünüz bilərsiniz. Əgər muxtarın istədiyi hökumətin kölgəsindən qorxunuz yoxdursa, mən öz kasa küzəmi yığışdırıb Məkkiyə gedərəm. Məkkiyə? Əgər belə hökuməti istəmirsinizsə, bizimlə əl-ələ verin. Müharibə çağırışından qorxmayın və bütün qılınc vuranlarınızla meydana gəlin ki, muxtar və onun dəstəsini yerdən yeksan eləyək. Niyə gülürsən Sədin oğlu? Bağışlayın əmir. Burada olanların hamısının qulağı dəfələrlə bu cür cürbəcür bəhs və ürək bulandırıcı xütbələri eşitməklə dolub. Ərz eləyim ki, bir gün bir tülkü yatmış bir dəvə görür. İstəyir ki, dəvə ilə zarafat eləsin. Öz quyruğunu dəvənin quyruğuna bağlayır. Dəvə ayağa qalxır və tülkü havadan asılmış qalır. Bir fırıldaqçı bunları görəndə tülküdən soruşdu ki, dey nə məsələdir? Tülkü dedi ki, vay olsun, vay olsun mənə. Bu özünü böyüklərə qoşmaq istəyənlərin halı və aqibətidir. Bu hekayət bizi kimi bədbəxtlərin hekayətidir ki, tülkü kimi quyruğumuzu sizin kimi böyük əmirlərin quyruğuna bağlamışıq. Ömər, abırsızlıq eləmə. Hansı abır şümür? Mən və sən iki tərəfinə nəcisə bulaşmış çubuq kimi yiyik, de görün biz bu məclisdə nə edirik, hə? Yadından çıxıb, əvvəlki hakimlər küfiyə daxil olan kimi özlərini göstərmək üçün əvvəlcə bizim üzümüzə tükürürdülər. Bununla özlərinə zəmanət qazanırdılar, hə? Ayranla doşabı qarışdırma, Sədin oğlu. Mənim hesabım başqalarından fərqlidir. Ayranla doşab qarışıb, əmir. Küfiyə elə əmir lazımdır ki, küfəni tanısın. Elə bir gün olmayıb ki, mən küfənin əvvəlki əmirlərini muxtarın təhlükəsindən xəbərdar eləməyim. Hansı biri məni eşitdi? Axı, hansı biri məni başa düşdü? İndi ki, muxtar yetdi başlı bir əjdahaya dönüb, istəyirsiniz onun başını daşına nəzəsiz? Bu həzaratlar əgər sizinlə əl-ələ versələr belə, yalnız muxtarın bir başına zəbilərsiz, qalan altı başı ilə nə edəcəksiniz? Sizlərdən hər hansı birinin o əjdahanın başlarından biri olmadığını hardan bilək? Bəlkə də muxtarla bizi əjdahanın ağzına göndərmək istəyirsiniz. Siz muxtarın dostu olmuşsunuz ya olmamışsınız? Siz muxtarın xəlifiyə vasitəçisi olmuşsunuz ya olmamışsınız? Siz... Bəsdir, Sədin oğlu kifayətdir. Xəlifiyə yazaram ki, Sədin oğlu buradakıların hamısından düşüncəlidir və küfəni çox gözəl tanıyır. O küfə əmirliyinə daha layiqlidir. Məni götürün və onu oturdun. Sən bu sözləri kimə deyirsən? Elə bilirsən, muxtar mənim küfiyə əmir olduğum üçün qiyam eləmək istəyir... Küfəni siz bugünə qoymusuz, siz muxtarın qorxusundan dəli olub mənim muxtarla əlbir olmaqda ittiham eləyir. Vay iş bilməzlərin əlindən, aman dil bilməzlərin əlindən, vay iş bilməzlərin əlindən, aman dil bilməzlərin əlindən. Hamınız bilirsiniz ki, Ömər bugünlərdə vahimə və xəstəliyə düçar olub. Kölgəsindən də qorxur. Nə üçün onu bu məclisə dəvət eləmişsiniz? Əgər dəvət eləməsəydik, yenə də xəlifiyə məktub yazıb bizdən şikayət eləyərdi. Necə fikirləşirsən, bin yezdin xəbərlərini xəlifiyə kim yazırdı? İcazə verirsiniz bizdə bir-iki kəlmə söz deyək? Deyə şəbəs, deyə. Dəvət eləmişik ki, ağıllarımızı üst-üstə yığıb bir çarə qılaq. Bilmirəm, nə üçün Ömər Səd axmaqlıq elədi. Mən bu vaxtacan ona hörmətsizlik eləməmişəm. Adəm evladı xətasına görə yer üzünə məhkum olunub. Biz hamımız Həzrət Adəmin nəslindən azğınıq, xətakarıq. Ömər də bu bəladan amanda deyil. Ona biraz haqq verin. Cəmiyyətin fikirləri onun əleyhinədir. Sağdan, soldan tənə və cəfəngiyyə təkidir. Ömər çox mərd döyüşçüdür. Cəsarətli tayfası var. Burada olması da faydalıdır. Məsləhət deyil bu həssas və böhranlı şəraitdə. Biz onu əldən verək. Biz ki bir söz demirik. Belə olmasaydı dəvət eləməzdi ki. Müxalifə sazın çalan odur. Hər adamın qılığı var. Onu mənə tapşırın.
Söz verirəm ki, onu qaytarıram. Siz bizim tərəfdən vəkilsiz. Siz bizim tərəfdən vəkilsiz. Muxtarın dastanı böyüydü, amma daha Ömər Sədi məyus edəcək qədər də yox. Əgər hamılıqla meydana daxil olsaq və sizlərdən hər biriniz Kufənin bir məhəlləsini qorusaz və qoymasaz ki, sizdən izinsiz küçə və meydanlarda kimsə hərəkət eləsin, arxayın olun ki, Əyaz və köməkçiləri Muxtar və onun boynu yoğun dostlarını tək-tək şar eləməyə qadirdilər. Şiyələrin başçılarını vursaz, qalanlarını da yerlərinə oturdarıq. Ömər, sən gəl tərsliy eləmə, bizi tək qoyma. Allaha and olsun, Muxtar Fatih olsa, özün demişkən yetdi başlı əcdahaya dönəcək yeməyi də sənin və mənim kimilərin bişmiş beyni olacaq. Yaxşı olar ki, siz özünüzə görə narahat olun. Mən Muxtarla neynəməyi yaxşı bilirəm. Kiminsə mənim canımın fikrində olması lazım deyil. Yaxşı, əgər sözün varsa de, biz hamı sənləyik. Gördüm necə səndən Şümür elə bir kəsin ayağı altında yaltaqlanırdınız ki, mən onu hətta evimin qapçısı kimi də qəbul eləmərəm. Siz elə həmin sevimli və qəbul elədiyiniz vali ilə bir olun. Mənim sizə ehtiyacım yoxdur. Sən ağıllı adamsan, Ömər. Bu sözlər sənə yaraşmaz. Ali Zübeyir və tərəfdarları münafiq, dinsiz və şərəfsizdirlər. Sizi xeyrxahlığa görə öz məşvərət məclislərinə dəvət eləməyiblər. Sizə möhtacdırlar, ay uzun qulaqlar. Bu xət, bu da nişan. Əgər ulaqları körpüdən keçən kimi sizi köhnə çirkin şeylər kimi uzağa atmasalar, Ömər Səd atasının oğlu deyil. Doğrudan ağlın başından çıxıb, Şümür demişkən xəstələnmişsən. Yaxşı, hamımız bilirik ki, Zübeyirlərin Kufə əməvilərindən kömək istəməsi hiyləgər bir oyundur. Amma neyniyək ki, Ali Zübeyirin hambal ulağı olmaq, boynumuzu Muxtarın nifrət və kinli qılıncı ilə üzülməsinə razı olmaqdan yaxşıdır. Kör iki dəfə əsasını itirməz, eşşək bir dəfə palçığa batar. Əgər siz Zübeyirlərin əlində oyuncaq olmaq istəyirsinizsə, olun. Muxtarın əli ilə ölmək mənim üçün bir dəstə ulaq ibni ulaq ibni ulaqların əlində oyuncaq olmaqdan daha xoşdur. Sən çox şübhəli danışırsan, Ömər. Muxtarla həm fikir deyilsən ki. Hələ o qədər bədbəxt əldən düşmüş deyiləm. Əgər nə vaxtsa günəşin məğribdən çıxdığını, ya çayın əksin axdığını eşitsən, Ömər Səd və Muxtar da həmkarlıq eləyərlər. Çünki mənlə Muxtarın bir müştərək cəhətimiz var. Hər ikimizin də səbri dərya qədərdir. Mən həmişə Muxtarla rəqabət aparmağın aşiq olmuşam, həmişə də qalib gəlmişəm. Əgər Muxtarın qılıncından qaçıb sağ qalsam, görərsən ki, Muxtarın al-qırmızı qanı ilə dolmuş kasanı necə bir nəfəsə başıma çəkirəm. Əbu Nəbaz, ocağın odu çoxdur, biraz azal, cəld ol. Oldu, xanım. Ümmü Şəhab. Bəli. Duz gətir. Baş üstə xanım. Bunlar nə vaxtacan lövbər salıb burada atılıb qalacaqlar? Nə bilim, bacı. Deyəsən, gördüyümüz bu qoşun ağaların var yoxunu yeyib qurtarmamış, əl çəkən deyirlər. Nəhayət, Zübeyrilər öz alçaq xislətlərini göstərdilər. Kufənin yeni əmiri Aşuranın ən zalım adamı ilə müttəfiq oldu və qiyamın qarşısını almaq istəyir. Mən bu qarşı durma üçün günləri sayıram. Allah qoysa, Ömər Səd kimlərin alçaqlıq damğasını Kufənin alnından siləcəm. Bu şərtlə ki, məlun dostları kimi meydana gəlsin. Ömər Səd kimi xəbisin əməl dəftəri onsuz da kifayət qədər qaradır. Onun meydana gəlməsi lazım deyil. Biz onun sorağına gedərik. Müqavimət dəstəsi əlindəki hər şeydən silah düzəldər.
Hətta belinin kəmərindən, əmmaməsindən, ya da ulağın yüyənindən. Hara gedirsən? Atanın qatilini ovlamağa gedirəm. Atamın qatili? Hələ bu qatili analar doğmayıb. Atanın dəlliliyi sənə də təsir edib uşaq. Çəkil görüm. Küçələrdə, dalanlarda qoruq qurublar. Atamın tapşırığına görə biz bu qoruğu pozmamalıyıq. Bəs qoruğu pozsaq necə olacaq? Heç nə olmayacaq. Atamın xoşuna gəlməz ki, arvadının qoruğu pozduğuna görə Kufə hakiminə baz versin. Vaxtı çatanda qovum əqrabamızla birgə qoruğu dağıdarıq. Çəkil kənara. Ciyəri yanmış. Mənim üçün yekə başlıq eləyir. Evin qapısını açsan, qanını tökərəm. Başa düşdün? Necə? Açsan görərsən. İnana bilmirəm. Bu mənim oğlumdu, anasının üzünə qılın çəkib. Vay olsun mənə. Necə xoşbəxt imişəm, bilməmişəm. Qınına qoy oğlum. O düşmən deyil ki, dostdur. Atacan, siz bu vaxtacan dostlardan az zərbə almamısınız. Özünüz demişkən, siyasət ata ana tanımır. Bu qadın əgər dost olsaydı, qoruğu pozmazdı. Görürsən mi cariyə? Eynən öz cavanlığım kimi olub. Qeyrətli və ağıllı. Ata oğul ölümünüz çatıb? Bu nə qorxulu oyundu? Bu uşağın qulağına nə oxumusan ki, bütün insani hisslərini öldürüb? Ey qarabəx cariyə! Ey qarabəx cariyə! Lənət olsun nəstaliyinə qadın! Bu div balasını mən doğmuşam. İnana bilmirəm. Ananı öldürmək istəyirdin? Yenə başladı ağlamağa. Ata, qadınlar niyə belə olurlar? Necədirlər bəyəm oğlum? Nıqqıldıyırlar, hıqqıldıyırlar, zırıldıyırlar. Ay, neynirsən? Qudurmusan? İt oğluyum, mənə qılıç çəkirsən, sənə də bir qeyrət atana da kim olduğumu göstərərəm. Yerini çıxardacam, al payını. Vurma, vurma, ah. Ay, vurma, ah, ata, çox. Vurma. Yerini çıxardacam. Neynirsən? Ah, ata, al payını. Ata, ah, vurma. Neynirsən cariyə? Ay. Dəl olmusan? Sən kəs səsini. Mən nə qədər dözürəmsə, dişlərimi sıxıb səbir eləyirəmsə, bir az da həyasızlaşırsınız. Əgər onu adam eləməsəm, cariyə olmaram. De qələt eləmişəm. De bilməmişəm. De ki, it atamın atasının görünə gülmüşəm. Qələti özün eləyirsən. Danışma, həbs. Ölümün çatıb. Dediklərin düz çıxdı, Əbu İsaq. Hüseynin yalancı intiqam alanları Hüseynin qatilləri ilə müttəfiq oldular. Və qərarı alıblar ki, hər məhəlləni bir düşmən qəbiləsi qorusun. Ömər Səddən nə xəbər var? Təsadüfən Ömər Səd yeganə müttəhimdir ki, meydana gəlməyib. Görünür, onunla dostları arasında ayrılıq düşüb və özünü kənara çəkib. Şəbəs onunla danışmaq üçün məmur olub. İbrahimə xəbər verin ki, bu gecə özünü təcili mənə çatdırsın. Oldu, əmir.
Getmə ana, Kufə hökumət adamlarının nəzarətindədir. Yolları bağlayıblar, səni öldürərlər. Öldürsələr bu zindanda bir-birimizi qırmaqdan yaxşıdır. Hara cariyə? Qardaşım Muxtarın evinə. Niyə görə ki? Gedirəm amannamə alım. Muxtar haranın itidir ki, mənə amannamə vermək istəsin? Qulaq as cariyə. Əgər ayağın Muxtarın evinə dəysə, bu evi unut. Qayıtsan sənin ayaqlarını qırarım. Sən bu cəhənnəmə ev deyirsən? Yaxşı bilirsən ki, indi Muxtarın dövrüdür. Əl-Üməyyə və Əl-Zübeyri üçün az quyruq buladın. Axırda necə oldu? Sən ki, hər çaqqala ləbbey deyirsən. Bir dəfə də Muxtara ləbbeydir. Mən sözmü dedim? Bu qədər mənim yanımda Muxtar eləmə. Qardaşım mənim üçün bir azca qanaddan da dəyərsizdir. Onun amannaməsinə ehtiyacım yoxdur. Lap yaxşı. Gedirəm özüm və uşağım üçün amannamə alıb. Getmə Zəifə. Özünü xar və zəlil eləmə. Muxtar neçə illərdir ki, bu günü gözləyir. Getmə. Getmə. Allah kökü kəssin Muxtar. Gediş gəliş qadağandı bacı. Eşitməmisiniz? Bağışlayın xanım. Yola açın, özümüzküdür. Bir neçə nəfər xanımı getdiyi yerə müşahidə eləsin. Lazım deyil. Müşahidə ehtiyacım olsaydı öz qoşunum var idi. Dayan bacı. Hara? Qardaşımın evinə gedirəm. Nə üçün tək? Niyə yanınızda kişi yoxdur? Bəlkə kişilərimiz ölüb. Sizə nə dəxli var cəmaatın içinə qarışırsınız? Bülbül kimi ötmə. Elə eləmə ki, səni məhkəməyə verim ki, ədəbləndirsinlər. Məni ədəbləndirirsən, ədəbsiz. Əgər ədəbli olsaydın, yolu qadınların üzünə bağlamazdın. Mənəm. Ömər İbn Sədin xanımı. Gəlin ədəbləndirin. Siz gərək kəcavədə oturaydınız və qulamlarınızın çiynində gedib gələydiniz. Tək tənha yox. Kim olduğunuzu desəydiniz, nökərlər qələt eləyib ayağınıza dolaşardılar. Sən məndən kim olduğumu soruşdun? İcazə verin, sizi yola salaq. Düşünmürəm ki, cürətiniz çata məni Muxtarın evinə dək müşayiət eləyəsiz. Ömrə, bu iş sənin işindir. Yalnız sən cariyə ilə Muxtarın arasında vasitəçi ola bilərsən. Nariyə, valla, mən çox qorxuram. Sən ki, Muxtarı tanıyırsan. Hamımız gərək Domənin əl ayağına düşək. Bir şərtlə Ömərə aman verməyə söz verirəm. Hansı şərt? Ömər söz verməlidir ki, qəbiləsi ilə mənim əleyhimə döyüşə girməməli və düşmənlərimlə həmkarlıq eləməməlidir. Nə Əməvilərlə, nə də Zübeyirlərlə. Allaha and olsun, Muxtar. Ömər elə bu fikirdədir. Əgər belə olmasaydı, o da qəbiləsi ilə meydana gələrdi və məhəllələrin birini qoruyardı. Bütün ömrü boyu əgər bir yaxşı iş görübsə, o da elə budur. O nə de, axıra qədər bu əqidədə olsun. Allah səni böyüklükdə nəsib eləməsin, qardaş. Əgər amannamə də yazsan, Ömər biraz da rahat olar. Nə amannamə? Hələ nə dar var, nə də ki bar. Mənim sözüm amannamədir. Əgər Allahın köməkliyi ilə meydanda qalib gəlsək, onda amannamə də yazaram. Onun Allahı da birdir sözü də. İsrar eləmə cariyə. Siz də əvvəlki kimi bu evə gediş gəliş eləməyin, yaxşı? Dostlarım bilsə məni tərk eləyərlər.
dayanın. Bu İbrahim'di. Eşler arı sürüsünün başçısı ne kadar ki Kufe gülünün şiresini çekip Segafi kıyamçısının arı peteğine töküp bal elemeyip el çeken değil. Gidiş geliş kanununun qadağan olmasını eşitmemişsiniz? Üst başınız deyir ki üsyançısınız. Ulağınızın üstündən qabağa gəlin görüm kimsiz, hansı qəbilədənsiz? Adəm evladıyıq. Heyvanların dilini də bilmirik. Aranızda elə biri varmı ki, adam dilində danışsın? Adam kimi soruşsun, adam kimi cavab alsın. Siz adam olsaydınız, Kufə əmirinin sözündən çıxıb qorğu pozmazdınız. Sən həbs olunursan, İbrahim. Hansı ittihamla? Hansı ittihamla? Qorğu pozmusan bir... Üsyançı dostum muhtarın evine gitmek istiyorsan 2. Adın Kufe emirine karşı fitne fesat törədənlərin siyasındadır 3. Yolu aç nas nas. Açmasam necə? Ebagut. Gel. Gedim emir. Ged onu razı sal teslim olsun. Yoksa qanlarını tökeceğim. Oldu emir. Salamun aleyküm İbrahim. Aleyküm salam Ebagut. Verinize ne bakın. İbrahim, senin ve muhtarın barisinde emire çok pis haberler çatın. Qabileler silahlanıblar. Kufede en azı 10.000 kılınç buranın qoruğundadır. Kufa emiri hele de senin. Muhtarla beyyeti rədd edib özünü muhtarın mərəkəsindən kənara çəkəcəyinə ümid eləyir. Əmir! Bu döyüş adilanə deyildi. Atamı namərdcəsini öldürdülər. Əgər Nəxəyi qəbiləsinin bütün qadınlarını dul qoymasam kişi deyiləm. Qanınızı tökəcəm İbrahim. Ananı matəmində otuzduracam. Qanınızı içəcəm kafirlər. Qalx Raşi. Qalx, sənin kimi birinə qadınlar kimi saçını yolmaq yaraşmaz. Qalx və dişlərini qıcıyıb kinini box. Sənin atan iftiharla öldürüldü. Bu yara qisasdan başqa heç nə ilə sağalan deyil. And içirəm. Səhər gün çıxana dək əjdərin oğlunun başını niziyə keçirdəcəm. Afərin pəhləvan, afərin. Bundan sonra atanın yerinə Kufə gözətçilərinin əmiri sən olacaqsan. Ged və atanın yarımçıq qalmış işini davam etdir. Ged! Oldu əmir. Nəhayət müsibət başladı. Xeyir tapmayasan muxtar, kinindən əl çəkmirsən. Allah axırını xeyirləsin. Əyaz İbn Mozəribin öldürülməsi ilə İbrahim qiyamın başlanğıcını öz adı ilə yazdı. Əyaz balaca adam deyildi. Onun ölüm xəbəri şübhəsiz ki, düşməni qərarsız eləyəcək. Bu hadisəni yaxşılığa yozuruq və qiyamı elə bu gecədən başlayırıq. Cəsarət olmasın, əmir. Bu gecə ayın 12-ci gecəsidir. Qərarımız 14-cü gecəyə idi. Bütün dostlarımıza bunu necə xəbər verə bilərik? Bilirəm, Bin Kamil.
Lakin Eyazın öldürülməsiylə düşmən hər tərəfdən hücuma keçəcək. Cavablarını verməsə, qiyamı yerindəcə boğarlar. Bu gecə bunların nə isə fikirləri var Ömrə. Bəlkə də. Şək eləmə. Hökmən nə isə hadisə baş verib. Allah eləsin, pis bir hadisə baş verməsin. Pis hadisə müharibədir, bacı. Muxtarın həmişə arzuladığı əsas məsələ. Əgər döyüş olmasa, nə istəyirsən de. Döyüş istəsən də, istəməsən də olmalıdır. Allah eləsin, onları qəfildən yaxalamasınlar. Çünki Muxtar hələ dostlarının hamısını yığmayıb. Mübarəkdir, mübarəkdir ya Muxtar. Allah and olsun, ömrüm boyu bundan şirin an görməmişəm. Ya Ləsarətül Hüseyn! Bizim dönüş yerimiz Zahidənin bağı. La hövlə və la qüvvətə illa billah. Bin Qüis, get damdakı qamışları od vur, tez. Ateşte alovlandırırlar. Allah'a şükür ki ölmedim. Muxtarın qiyamını gördüm. Ay əqrəb bürcündə deyil ki sabit. Asimanda sizin adınıza bir ulduz nişanlamışam. Bu gecə həmşəkindən daha kamildi. Vəd ona, vəd olunmuş vaxt çatdı. Əlinin eşqi ilə çap, oğlum. Küfəni ələ keçiriblər? Evlərə od vurublar? Xeyr, əmir. Evlərin damında od yandırıblar. Axı, nə üçün? Muxtarın möcüzələrindəndir. Eşitmişdim ki, Muxtar qiyam eləyəndə Küfə evlərinin damı alovlanacaq. Ya ləl əcəb. Deməli, Muxtar hakimiyyət fikrində deyil. Peyğəmbərliyi iddiası eləyir. Allaha pənah. Allaha pənah. Bu yalançıdan hər şey gözləmək olar. Yəqin ki, yenə mütləq bu cür möcüzələr olacaq. Yayı çəkin. Vurun. Qalxın. Bu gecədən yatmaq haramdır. Qulaq as. Sən də eşidirsən. Ey qələbə, öldür. Bədir səhabələrinin şeiridir. Bu Muxtarın səhabələrinin şeiridir. Nə ölüb öldürmək olacaq? Cənab Şümür, Cənab Şümür hardadır? Hə, yenə nə xəbər var? Səs küyləri eşitmirsiniz? Küfə damlarının üstündə cəhənnəm yanıb.
Balovları görmürsən? Hə, əsgər. Balaca əşlər hələ də tozanaq eləyir. Cənab-ı Şümür, əmir sizi gözləyir. O xatanları damın üstünə göndər ki, pusku qursunlar. Meydana yaxınlaşan hər şübhəli qaraltını kirpiyə döndərin. Zəm, mənimlə gəl. Sinəsi dağlı əmirə başsağlığı verirəm. Həqiqətən, insafənə yaz möhkəm bir adam idi. Əfsus ki, bizi çox tez tərk elədi. Allah onu ümmətin yaxşı və salihləri ilə məşhur eləsin. Şümr, Əyazın ölümü bizim üçün ağır itkidir. Çox ağır. Şübhəsiz ki, onun necə öldürüldüyün az çox eşitmisən. Onlar Əyaza qəfildən hücum eləyiblər. Və bu bizə bir xəbərdarlıqdır. Bilməliyik ki, düşmən öz alçaq məqsədinə çatmaq üçün hər bir üsula əl atacaq. And olsun ki, təkcə bu bəhanə muxtarın qiyamçılarını qətlə yetirmək üçün kifayətdir. Mən və tayfam ölənəcə sizinliyi gəmir. Düşmənin bu gecəki qalmaqalından da zərrə qədər qorxum yoxdur. Afərin, Yəbnəzil Cövşən, afərin. Düşməniniz bu gecə öz gizli qüdrətini aşkar elədi və siz öz gözünüzlə görüb xislətini tanıdınız. İstədim gələsiz və tam mərifətlə beyyətinizi təzəliyəsiz. Bu gecənin beyyəti beyyət rizvana bənziyir. Allah sizləri əshab-ı rizvanın sıralarında qərar versin. Amin. Ya əmir, muxtarın qoşunlarından bir dəstəsi məvalibə deyil əmə cəmilərindəndir. O, ərəblə əcəmi birləşdirib və ərəblərin şərafətini ayaqlar altına atıb. Tutaq ki, əgər dini düz olsa belə, halbuki belə deyil, ərəblə əcəmi bir tutmaq bağışlanmaz bir günahdır. Və mən elə bu səbəbdən son nəfəsimə də muxtarla vuruşacağam. Əhsən Şəbəs, əhsən. Bütün bunlar bizim lehimizə və muxtarın əleyhinə olan dəlillərdir. Ya əmir! Küfəllər məscidə yığışıblar. Əmiri gözləyirlər. Lap yaxşı. Gedin və muxtarın və deyiləm ordusunun əleyhinə təzə bir qoşun bəziyin. Bu səs ən azı 3000 nəfərin səsidir. Kiyan, yenə də həmişəki kimi güləkin. Təsirlidir. Thank you.
Əbu İsaq. Sənə cəmlərdən qoşun təşkil elədiyin üçün danlayacaqlar. Hər şeyi düşünmüsən? Bəli, İbrahim, bilirəm. Ərəblərin böyükləri, əcəmləri özlərinin qulu nökərləri bilirlər. Yəqin əcəmlərdən olan qoşunumuza görə bizə qarşı daha inadkar olacaqlar, bunu bil. Sənin fikrin nədir? Ərəb və əcəm olmağın heç bir fəziləti yoxdur. Hamımız qardaşıq. Bu rəhbərimiz Əlinin üslubudur. Əgər sənin dövlətin Əlinin rəngini və qoxusunu verməsə, heç bir dəyər olmaz. Biz vuruşuruq ki, Əlinin dinini qaldıraq. Qalxmışıq ki, Əlinin ədalətini yaşadaq. Sən Malikin qanından və belindən gəlmişsən. Allah Muxtarı sevməsəydi, İbrahimi onun yanında qərar verməzdi. Məni məzəmmət eləyirsən, Əbu İsaq. Bu gecə hər cəhətdə sənə borclu olduq. Mən nə qədər ağılsızlıq elədimsə, sən mərdimərdanə gözünü yumdun. İnan ki, Ayazı öldürmək istəmirdim. İxtiyarım özümdə deyildi. Allah eləsin, mənə nizən atmağı göstəriş verən şeytan olmasın. Sən ərəbsən, ya əcəm? Muxtarın bu gecəki yanğını təbarük gördüyü cəhənnəm əlamətidir. Arvad uşağın nə günahı var axı? Muxtar və onun müridləri cəmaata yuxunu haram eləyiblər. Yəni, nə vaxtacan bu cəmaatla şirin dillə və xoş üzlə danışmaq istəyirsiniz? Muxtar əcəmləri Kufəyə hakim eləmək istəyir ki, Ali Əlinin heyfini Kufəlilərdən çıxsın. Əcəm Kufəyə ağalıq eləsə, ərəb gərək başını yerə qoyub ölsün. Bu qırmızı yanaqlar neçə vaxtı qadisiyənin heyfini almaq üçün ərəblərin canını, malını, namusunu qarət eləməyi gözləyirlər. Sakit! Əmir gecə vaxtı yanınıza gəlib ki, sizin köməyinizlə muxtarın qorxu və təhlükəsini aradan aparsın. Nemətlərin ən yaxşısı mərifətdir. Zillətlərin ən pisi isə cəhalət. Allaha şükür. Allaha şükür ki, Kufə ümməti öz yalançı düşmənini yaxşı tanıdı. Amma əgər bu vaxtacan muxtar və tərəfdarları ilə mülayimli ilə davranırdıqsa, şəriətə görə idi. Bu gecədən düşmənlərimiz baş qaldırıb, qudurğanlıq və qalmaqal eləyib üstümüzə qılınç çəkib, ona aman verməyəcəyik. Ölüm olsun yalancıya! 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 İstədim gələsiz ki, xütbə oxuyum və sizi düşmənin hiləsindən və fəsadlı əqidəsindən agah edeyim. Allaha şükür, görürəm ki, düşməni və onun əqidəsini məndən yaxşı bilirsiniz. Odur ki, mənim xütbəmə lüzum yoxdur. Madam ki, iman və elmlə silahlanmışsınız, düşmənin bağırtısından qətiyyən qorxmayın ki, Allah sizin əlinizlə yalançı azğınları və dinsizləri məhv eləyəcək. Ölüm olsun muxtara! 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 Assalamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahu akbar. Allahu akbar. Allah qəbul etsin. Axır ki, qəbul olsun. Qəbul olsun inşallah. Allah qəbul etsin. Qəbul olsun. Əbdürrəhman. Bəli, əmir. Ubeydəyə də gəlsin.
Ubeydə, əmir səni çağırır. Allah qəbul eləsin, əmir. Sözümüz var idi. Otur. Yaxın gəl. Eliyim, ha? Namaza çatmadın, haradaydın? Elə bilirsən, şərab içmişəm. Allaha and olsun, əgər şərab etsəydin, sənə ağır cəza verəcəydim. Əllərin var olsun. Bir ömür dostluqdan sonra hələ məni tanımamısan, Əbu İsaq. Halal eləməyəcəm. Xəbərsiz qeybə çəkilirsən. Gələndə də oğrular kimi özünü gizlədirsən. Şübhələndiyimə görə məni qınama. Faydası yoxdur, Əbu İsaq. Haqqımda bədgümanlıq eləmisən. Ürəyimdən çıxarmayınca halal eləməyəcəm. Ürəyimdən necə çıxaram? Gərək hamının gözünün qarşısında bədgümanlıq həddi vursunlar. Mən səndən də dəliyəm. Namərdsən əgər sən mənə hədd vurmasan. Qardaşlar! Nökərin əmə bu İsaq. O zarafatdır. Niyə ciddi qəbul elədin? Ya mənə hədd vuracaqsan, ya da halal yiyəcəksən. Halal elədim. Ananın südündən də halal. Yaxşıdır. Hara getmişdin? Düşmənin vəziyyətini araşdırmağa. Onlar sən düşündüyün qədər də zəif deyillər. Şəbəs 4000 nəfərlə məscidə, məscidin ətrafına göndərilib. Bin Həccac 2000 nəfərlə sarayın günbatanını qoruyur. Bazar 4000 nəfərlə Rəşid İbn Əyazın ixtiyarındadır. İbn-i Səlim məhəlləsi isə 3000 nəfərlə Şümür və Haris İbn Yezdə tapşırılır. Bu qısa vaxtda bu qədər qüvvəni necə toplayıblar? Küfəlilər həmişə uzaq görən olmurlar. Görünür, Əcəm ordusunu Osmanın köynəyə eləyib, küfəlləri bizim əleyhimizə qaldırıblar. Deyirlər, Muxtar istəyir Əcəm qullarını ərəblərə hökmüran eləsin. Əs-salamu əleyküm və rəhmətullah və bərəkətullah. Allahu əkbər, Allahu əkbər, Allahu əkbər. Namazı nə tez qutardın, Şəbəs? Yaxşı olmazdı mı vəl Adiyyat surəsi əvəzinə daha uzun surə oxuyaydın? Deyiləmlilər sizə hücum eləyiblər. Sizsə sizsiz ki, Bəqərə və Ali İmran surəsini oxuyum? Yoxsa siz muxtarın al yanaqlı qoşunu ilə üzbə-üz gəlməkdən qorxdunuz? İstəyirsiniz bir bəhanə ilə namazı biraz da uzadıb döyüşü təxirə salasınız? Şəbəs, birinci dəfə deyil ki, Ərəb Əcəmlə döyüşə gedir. Siz bu Əcəm qulamlarını həddən artıq böyütmüsünüz. Səhv eləmirəmsə, bu da muxtarın hoqqalarındandır. Nə hoqqa? Allaha and olsun, Əcəmlərdən də qorxulusu muxtarın qoşununun pəhlivanlarıdır. Əştərin oğlunu buraxıb, yapışmısınız bir dəstə Əcəm qullarına.
Muxtar istəyir bizim fikrimizi əcəmlərlə məşğul eləsin ki, Əştərin oğlu qəfil zərbələrlə işi bitirsin. Düşmənin sayı təqribən bizdən 3 dəfə çoxdur. Əlbəttə, bu mənim gözlədiyimdən çoxdur. Bundan belə bu yeni bir hadisə deyil. Mənim özüm və eləcə də sizin aranızdakı ağsaqqallar bu cür şəraiti təcrübə eləyiblər. Cavanlar bilsinlər ki, müharibədə qələbə qazanmağın səbəbi düşmənin sayı deyil. Qələbənin səbəbi eşq və ixlasdır, müdafiə və havadarlıqdır. Əlbəttə ki, bir də səbirdir. Şək eləməyin. Bu Allahın vədəsidir. Biz üç tərəfdən düşmənə hücum eləyəcəyik. Rəşid İbn Əyaz, İbrahim İbn Malik Əştərindir. Şəbəs İbn Rəbi, Yəzid İbn Ənəsin öhdəsindədir. Şümür və başqaları da mənim öhdəmdə. Elə ki, gördüz düşmənlər mərəkədən qaçdı, onları qovmayın. Əgər qaçıb evlərinə girsələr, onları aman verin. Hansı şəraitdə olursunuzsa olun, heç bir şəraitdə döyüşü evlərin içinə çəkməyin. Şəhər daxilində piyada qoşunu süvari qoşunundan mühümdür. Odur ki, İlk görəcəyiniz iş düşmənin qüvvələrini məhv eləməkdir. Özünüzü onların ox atanlarından da qoruyun. Çox güman ki, evlərin damında pusqu qurublar. Bizim görüş yerimiz Kufənin hökumət binasının qarşısındadır. Ya Latarakil Şey! Dublyajın rejissoru